İcra başçısının növbəti səyyar qəbulu Goranboy şəhərində keçirildi. Qəbulda rayonun hüquq mühafizə orqanlarının, idarə, müəssisə və xidmət təşkilatlarının rəhbərləri iştirak etdilər. Tədbirə şəhər sakinləri geniş maraq göstərərək suvarma suyu, yolun təmiri, işıqlandırılması və digər məsələlərlə bağlı müraciətlərini birbaşa dövlət orqanlarının məsul şəxslərinə bildirdilər. Rayon rəhbəri çıxışında vətəndaşların müraciətlərinə əsaslıqla yanaşılmasının dövlət siyasətinin əsas istiqamətlərindən biri olduğunu vurğuladı. Bildirdi ki, vətəndaşların problemlərinin vaxtında öyrənilməsi və aradan qaldırılması məqsədi ilə səyyar qəbullar mütəmadi olaraq davam etdirilir və bu görüşlər insanların dövlət orqanlarına müraciət imkanlarının daha da asanlaşdırılmasına xidmət edir. Hörmətli, Goranboy şəhərinin Kəpənəkçi hissəsində yaşayan insanlar hamımızı xoş gördük. Biz bugün qrafik üzrə sizinlə görüşə gəlmişik. Görüşlərin keçirilməsi ölkəmizdə möhtərəm cənab prezident tərəfindən qarşıya qoyulan bir vəzifədir, tapşırılır. Yerdə vətəndaş məmnunluğunun təmin edilməsi, insanların narahat edən məsələlərin öyrənilməsi və həlli istiqamətində qanun-faktik tədbirlərin görülməsi. Bütün şəraitimiz var, kanalizasiyasından tutmuş, suyu, işıq, bütün hamısı. Bircə dənə bizdə zəhri odur ki, bir kabelləşmə, bir də ki, küçəmizi işıqlandırılacaq. Siz hər biriniz şəhərdə yaşayan adamlarsınız. Biz şəhərdə yetərincə işlər görmüşük. Şəhərin səliqə səhmanının yaradılması, işıqlandırılması, asfalt küçələrin sayının artması. Biz bu il 58-ci kvartalı tamamilə bitiririk. Bizim küçəmizdən siz 2 dəfə piyada, gecə piyada keçirsiniz. Mən bütün şəhəri gəzirəm. Bu problemlərin həlli ilə bağlı biz çox ciddi işlər görürük və layihələndiririk. İnsanların rahat yaşaması üçün işlər görürsün və bu istiqamətdə də biz işlər görürük. Əmin olun ki, bu ilin axırına qədər biz işıq məsələsinin həll olunacaq. Biz sizə çox inanırıq ki, bunu həyata keçirəcək. Çox sağ olun. Əskər Ağa Gorani küçəsi, hansı ki, Qanboy Gildinin aşağıda olan tərəfində yaşayırıq. Bizdə qaz xəttidir əsas. Hazırda o, qonşunun məhləsindən gəlir, çəpələrin dibindən gəlir. Demək olar ki, təhlükə mənbəyidir. Yağış yananda, qar yananda hamısı, bütün sular gəlir bizim küçəyə. Qanboy küçəsi, sakin zəli pozulur. Bizdə yığılır Bəli. İşıq yanılmışsın ki? Bəli, çox gözəl, çox yaxşı. Hər tərəfdə bizim Allah canlısı gələnlərimiz. Qadınızda olar sizdən gəlib, bizim küçədən keçirdi, var küçəsindən. Mənimlə görüşdük. Bəli. Allah canımız sağ olsun. Belə hər şeydir normal. Bir də su məsələsi. Bizdə var, içməli suyumuz var, təsərrüfat sulanmalı suyumuz yox. İndi xahiş edirəm, köməkli eləsin. Artizan bulunsun. Oturan yerdə danışın. Otur danışın. 422 nömrəli artizan səhəli var. 6 ildir ki, istismara yararsız vəziyyətdə düşür. Bu Qasımova küçəsində yolların biraz nasıl? Keçmiş Kərpiş Zavod adına ərazinin alt hissəsində olan, əvvəllərdə o artcanla biz suvarma işləri apardı, yəni kalkot dönməli, sonradan o artdı, onun bərpa olması. Bizim küçəmiz çox başlıdır, yəni uşaqlar məktəbə gəlib, yəni bir də üzr istəyirəm, çirkəb su sistemimiz yoxdur. İcra başçısı səyyar qəbullarına əhalinin dövlət orqanlarında olan etimadını daha da artırmaq və problemlərin operativ həllini təmin etmək baxımından böyük əhəmiyyət kəsb etdiyini bildirdi. Sonda sakinlər yaradılan şəraitə göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıqlarını bildirdilər.